Salyan rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat-axtarış və profilaktiki tədbirlər çərçivəsində rayon arasında narkotik təqibli bitkilərin kultivasiyası ilə məşğul olan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, rayonun Seyid Sadıqlı kənd sakini Vaqif Səmədova məxsus fərdi yaşayış evinin həyətiyanı sahəsində keçirilən baxış samalı kultivasiya yolu ilə yetişdirilmiş 46 ədəd Çatənəkolo. Eləcə də təmiz çəkisi 9.10 qram marixuana aşkar olunaraq götürülüb. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən digər bir əməliyyat-axtarış tədbirləri nəticəsində isə rayon arasında yerləşən 5 fərdi yaşayış evindən məişət əşyaları və avadanlıqları, eləcə də ərzaq məmulatları və ev quşu oğurlamaqda şübhəli bilinən Neftçala rayon sakini Babakiş Babaev saxlanılıb. Dindirilmə zamanı Babakiş Babaev törətdiyi oğurluq faktlarını etiraf edərək Ələ keçirdiyi əşyalar və avadanlıqları dəyərindən ucuza qiymətə sattığını, əldə etdiyi pulları isə xərclədiyinə bildirib. Faktla bağlı Salyan rayon polis şöbəsinin istintaq bölməsində cinayətçilərə başlanılıb. Araşdırmalar davam etdirilir.